Dostlarım salam, kanalıma hoş geldiniz. Bugünlerim biz sizinle 3. bölmenin demek ki suallarının devamına bakırıq. Sadece bunun evvelki videoda 181. sualı biraz bize büyük gelmişti ve daha uzun bir şekilde halledilmiştik. Bunu İPG test topu sunuşlarında daha kısa variantını ve daha rahat variantını belə deyək, tapmış oldum. Sizinle de bunu bölüşmek istedim. 181. sualda deyir ki, 3 ve 6 ədədlerine neçə ədəd 4 rəqəmli ədəd düzeltmək olar? 4 rəqəmli ədəd deyəndə 4 tane oyuq çəkməliyim. 1, 2, 3, 4. Daha sonra isə, baxın, bura mən 2 dənə rəqəm yaza bilərəm, düzdür mü? Rəqəmlərim hansıdır? 3 və 6, 2 dənə rəqəm yaza bilərəm. Bura 2 dənə, burada 2 dənə, burada 2 dənə, burada 2 dənə. Yəni, burada 3, 6, buna da 3, 6, buna da, buna da. Hər birini 3, 6-ını yaza bilərəm. Sonra isə onların hasilini tapırım. O da eləyir 2 üstündə 4, o da bərabərdir 16. Cavab eləyir nə? A variantı. Bəli, daha sonra gəlin ki, cəy, artıq 200-ə qədər suallarını hər birinizə eləmişik. Baxaq 201-ci suala. 201. Aha. Deməli, 4 səhifəlik mətn ümumi 256 simvoldan ibarətdir. Bu mətn Unicode sistemində kodlaşdırılarsa, gəl bunu burada yazaq. 4 səhifəlik mətnim var. 256, yəni 2 üstündə 8 simvoldan ibarətdir. Bu mətndə Unicode sistemində, Unicode deyəndə bilirdik ki, 2-yə vurmaq lazım, düzdürmü? Kodlaşdırılarsa mətnin həcmi neçə byte olar? Məndən byte-nı istəyir. Mən də zaten bunu byte-nı ifadə eləmişəm. Demək ki, neçə olar? Bu eləyir 2 üstü 2, vurulsun 2 üstündə 8, vurulsun 2. O da eləyir 2 üstündə 11 byte. O da bərabərdir 2048 byte. Belə. Sonra 202-ci suala baxaq. Qrafik təsvir 512×512 nöqtədən ibarətdir. Demək, belə yazaq, 202. 202. 2 üstündə 9, vurulsun 2 üstündə 9. Sonra monoxrom rəng sxemi deyirsə, monoxromda bilir ki, al-qara rəng, düzdür mü? Böyük yenim 2-dir, kiçik yenim o zaman olur nə? 1 bitə bərabər olmuş olur. Aha, yəni mən bura kiçik yenim 1 bit yazıram. Kodlaşdırılan təsvir bu qədər saniyə sürətli ötürmək üçün isə saniyə lazımdır. Demək, mən tapdığım hal-hazırda mənim Q-mdür. Q-nü tapıram. Q eləyir 2 üstündə 18 bit. Mən də onu burada kilobitdən ifadə elədiyinə görə kilobitə çevirməliyim. Gəlin bir dənə yadımıza salaq. Bit idi, kilobit idi, megabit idi və s. Bitdən kilobitə keçid eləmək üçün bölmək lazım idi 2 üstündə 10-a. Demək, mən burada da bölməliyəm bunu 2 üstündə 10-a. O zaman mənim cavabım olur 256 kilobayt. Bu belə. Sonra mənə sürətimi verirdi ki, bəs təsviri deyir bu qədər sürətlə. Baxın, 128 kilobit bölünsün saniyə. Aha, demək mənə T lazımdır. Düsturum ilk öncə nə idi? Q bərabər idi VT düsturuna əsasən. Buradan mən T-ni tapmaq istəyəndə Q-nü V-yə bölməliyim. Q-nün qiyməti 256 kilobit. Aha, yazıram T bərabərdir. 256 kilobit bit bölünsün 128 kilobit. Bölünsün deyəndə bu bölmək də yuxarı çıxır, düzdür mü? Olur yuxarıda vuraq saniyə şəklində. Kilobitlərim ixtisar gedir. Bu 208, bu 207 deməkdir. O da 208-dən də 207 çıxanda 201 eləyir, yəni cavab verir neçə? 2 saniyə. 202-də də cavab oldu 2 saniyə. Sonra keçək digər suala 203. 256 deməli. Rəng çalarına, rəng çalar sözünü gördümsə yazıram. Böyük yenim bərabərdir 256, kiçik yenim də bərabərdir 8 bitə. Kodlaşdırılmış görüntünün çevirmə prosesində rənglərin sayı 256 dəfə artmışdır. Aha, yəni deyir ki, mən bu mənim birinci N birimdir, düzdür mü? Rənglərin sayı, yəni baxın bu böyük N artıbdır. Yəni N2 yazıram mən bura, bərabərdir. Əvvəl neçə idi 256, yəni 208. Yenə 256 dəfə artıb, yəni 208 qədər artıb olubdur, 2 üstündə 16. Buradan da belə nəsə gəlirəm ki, kiçik N1-dir bu, bu da olsun N2, bərabərdir 16 bitə. Sonra deyir ki, bu zamanın həcmi necə artmışdır? Baxın, 8 idi, 16 olub. Neçə dəfə artıb? 2 dəfə, artar. Belə yazaq. 2 dəfə artmışdır. Bu da belə. Sonra gələk 204-cü sualı. 204-də nə deyir? Deyir ki, 20 kadr bölə saniyə deməli, ilə işləyən video fayl 16 saniyə davam etmişdir. Gəlin ilk öncə video faylın
həcmini düsturunu yazaq video. Bu dedik ki, mənim bir kadrım bir şəkil deməkdir. Yəni, şəkilin ölçünü necə tapırdıq? A, vurulsun B, şaquli və öfüqü nöqtələrin hasili, vurulsun rəngin dərinliyi, kiçik N. Videoda da bir de əlavə olaraq var idi kadr sayı. Kadr sayı. Tamam. İndi gəlin beləli. Kadr sayını tapmaq üçün bizə burada baxın 20 kadr bölək saniyə deyir ki, bu sürətdir, əslində bu sürətdir. 16 saniyə davam etmişdi. Kadr sayını tapanda baxın, kadr sayı bərabərdir V vuruxsun T. V T düsturuna əsasən belə tapmaq lazımdır. Ona görə də 20 kadr bölək saniyəni vurmaq lazımdır 16 saniyəyə. Bu zaman saniyələrin ixtisar gedir. Kadr armı sayı olur neçə? 320 kadr. Tamam, bura qədər yazdıq. İndi deyir ki, hər bir kadrı bu nöqtədən. Baxın, indi gəldik, qayıtdıq bu düstura. Deməli, həcmin bərabərdir. 128-in küsü 7 deməkdir. 256 küsü 8 deməkdir. Bu video faylın deyir, həcminin 5 MB olduğu məlumdursa. Aha, demək, mənə kiçik yenim verməyibdir. Bu həcmi gəl buradan silək. Kiçik yenim yoxdur burada. Bunu da çəkək biraz. Yaxşı ev yox, bunu çəkə bilmirik. Gəlin pozaq buraya yazıq. Demək, hansı şəkildədir? 2 üstündə 7, vurulsun 2 üstündə 8, vurulsun kiçik yenim yoxdur. Amma kadrımın sayını bilirəm ki, 320-dir. Mən bu 320-ni 2 üstündə 5 vurulsun 10 şəklində yaza bilərəm, düzdür. Bu, onun özü də 2 vuraq 5 olduğuna görə, mən bunun ikisini də buna versəm, yəni 2 üstündə 6 vurulsun 5 şəklində yaza bilərəm. Daha sonra bunu bərabər edirəm 5 megabayta. Sol tərəfində mən həmişə qeyd edirəm ki, kiçik n-in bitlə ifadə olunmalıdır. Sağ tərəfim megabayt, sol tərəfim bit. Ya sağı, ya solu çevirməliyəm. Bu tərəfimi çevirirəm bitə, yəni 2 üstündə 23-ə vuraram. O zaman mənim kiçik n-im bərabər olar. 5 vurulsun, 2 üstündə 23 bölünsün, 2 üstündə 7, 2 üstündə 8 və 2 üstündə 6, bir də vuraq ki, eləcə 5. 5-lərim getdi. 2 üstü 7 ilə 2 üstü 8-in cəmi 15 edir. Üstünə də 6 gəldi, eləyir 21. Bundan bu getdi, qalır yuxarıda nə? 4. Demək ki, mənim kiçik n-im 4 imiş. Amma mənə deyir ki, rənglərin sayını, yəni böyük n-i tap. Böyük yenidə bərabərdir 2 üstündə kiçik yeni düsturuna əsasən 2 üstündə 4 bərabərdir 16-ya. Nəticə itibarilə cavabım olur nə? 16. Sonra 205-ci suala baxaq. Qrafik təsvirin rənglərinin sayı, yəni böyük yeni 16-dan, yəni buradan da mən belə nəticəyə gəlirəm ki, kiçik yenin bərabərdir 4-də. M1 şəklində bunu yazaq. Deyir ki, sonra dəyişik olubdu 65536. 536. O zaman buradan belə nəticəyə gəlirəm ki, kiçik yeni 2 də bərabər olubdur 16-ya. Qrafik faylında informasiya həcmi necə dəyişmişdir? Baxın, 4 idi 16 olub. Deməli, nisbət artmış daha doğrusu. 4 idi 16 olub, yəni 4 dəfə artır. Bu da bu şəkildə. Baxın 206-ya. Təkliflərdən deyir doğru olanı seçin. Gəlin seçək. Demək, istənilən say sistemində say sisteminin əsasına bərabər olan rəqəm həmişə 1 kimi yazılır. Bu nə deməkdir, bilirsiniz? 1-0 daha doğrusu kimi yazılır. Yəni, ikili say sistemində 2-nin özü 1-0 kimi yazılır. Bunu ispat eləmək ötürü, məsələn, 2-10-luq say sistemində də düzdür belə götürək. 2-ni mən çevirmək istəyəndə ikili say sistemində bölərəm 2-yə. Nəsə dəfə düşür, bir dəfə düşür, qalıqda qalır 0. Olur nə? 1-0. İkili say sistemində. Məsələn, götürək ilə 8-lik say sistemində 8-i. 8-lik say sistemində 8 olmadığına görə bölürəm 8-ə, bir dəfə çürük qalıqda qalır 0, olur nə? 1-0. 8-likdə. Belə, bu şəkildə. Yəni, bu variant doğrudur. Sonra, TMK rəng modelinin rəng hissələrinin sayı 32-yə bərabərdir. Bəli, doğrudur. A, yox, yox, yox. Rəng hissələrinin sayını deyir. Mən kiçik yenim. Deməli, bizim kiçik yenimiz 32-dir. Böyük yenimiz, yəni sayı 2 üstündə 32 olmalıdır. Demək ki, bu yanlışdır. Roma rəqəmlərin yazılışında 1, 10 və 100 rəqəmləri özündən ən çox 10 dəfə böyük rəqəmdən əvvəl yazıla bilər. Özündən 10 dəfə çox, məsələn, 10 100-dən əvvəl yazıla bilərmi? Yazıla bilər. 1 10-dan əvvəl yazıla bilərmi? Yazıla bilər. Bəli, demək ki, yazıla bilər. 3-ü də doğru götürürəm. 144 simvollu əlifba ilə bir simvolu ayrı-ayrılan
deməli ayrılan yaddaş miqdarı 7 bitə bərabərdir. Bu nə deməkdir? Yəni deyir ki, sənin böyük n-in bərabərdir 144-ə, kiçik n-in nə olar? O zaman biz burada 144-ü 2-nin qüvvətinə gətirə bilmədiyimə görə 2-nin qüvvətləri arasında yazıram. 2 üstündə 6 ilə 2 üstündə 7-nin arasında yerləşir ki, bu xeyir. Təbii ki, 2 üstündə 7 ilə 2 üstündə 8-in arasında yerləşir. 2 üstündə 7 128 deməkdir. Yəni biz də burada həmişə ən böyüyünü götürürük. Ona görə bu variantda yanlışdır. Sonra PNG və JPEG vektor qrafikasına aid genişlənmədir. Xeyr, raster qrafikasına aid genişlənmədir. Cavab verir burada 1, 3. Sonra növbəti suala baxa. Deməli 206-dan sonra 207. İnformasiya tutumu 100 bayt olan məlumat. İnformasiya tutumu 100 bayt olan məlumat 160 simvoldan ibarətdir. Bu məlumatın tərtib edildiyi əlifbanın gücü neçəyə bərabərdir? Yəni 160 dənə simvolu bir dənəsinin miqdarı bilmirəm də nə qədər, düzdürmü? Bərabərdir amma 100 bayta. Mənim də həmişə dediyim kimi bu bitlə ifadə olunmalıdır. Amma bura baytdır. Demək baytı bitə çevirərəm, vurarım 8-ə. O zaman deməli kiçik n-in bərabər olur 100 vurulsun 8 bölünsün 160. Sıfırlar getdi, bundan da bu getdi, qalır aşağıda 2, onu da 2-yə böləndə eləyir 5. Gücü əlifbanın gücünü soruşduğuna görə böyük n-in də bərabər olur 2 üstündə kiçik n-in düsturuna əsasən 2 üstündə 5 bərabərdir 32-yə. Bunu tənasüblə də əslində eləmək olar. Necə eləyirik? Məsələn, 160 dənə simvolu 100 baytdırsa, 100 baytdırsa, bəs bir dənə simvolum nə qədər eləyir deyə yazaram. Sonra dalıcı kiçik n yazıram bura ki, bir dənə simvolun miqdarını tapım. Sonra kiçik n-in bərabərdir. Deməli, 100 baytı bölərəm 160-a. Amma mən dediyim kimi yenə bu bitlə ifadə olunmalıdır. Demək ki, bayta da bitə çevirərəm, yəni 8-ə bölərəm, yəni eyni şəkildə gəlir. Cavab edir 5, oradan da böyük yeni tapıram, olur 2 üstündə 5, yəni 32. Belə. Yəni tənasüblə də bu şəkildə yazmaq olar. Sonra 208. Deməli, sözlərlə onların informasiya həcmi arasındakı uyğunluğu müəyyənləşdirin. Gəlin, bax. Neçə dənə sözüm var? Daha doğrusu, sözdən neçə dənə hərfim var? 1, 2, 3. 4, 5, 6, 7, 8. 8 dənə buradadır. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13 dənə buradadır. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14 dənə də buradadır. Aha. Deməli, Unicode standartına görə dediyinə görə biz buraya da simvolların sayını yazdıq, düzdürmü? Unicode standartında da biz bilirik ki, gəlin bura istərimi yazdım ki, yəni simvol sayıdır. Bir simvolum 2 bayta bərabərdir. Demək ki, bu bərabərdir 16 bayta, bu bərabərdir 26 bayta, bu da bərabərdir 28 bayta. Və mən də baxıram ki, bir cənə budur bayta ilə ifadə olunan, yəni buna deməli, uyğundur C variantı, belə yazaq. Digərlərini bitlə ifadə eləmək lazımdır. Bu bərabərdir. 16 vururam 8-ə. Eləyir 128 bit. Sonra 28-i vuraram 8-ə. Deməli 64, 6 yadda. 16, 6 da yadda 22. 224 bit də bu elədi. Yəni cavab edir burada da D variantı. Buna uyğundur D variantı, buna da uyğundur A variantı. Deməli 1A, 2C, 3D. Sonra baxaq 209-a. 24 kadr bölək saniyə ilə işləyən video 32 saniyə davam etmişdi. Yenə kadrlarımın sayını buradan taparam. Yazıram kadr sayı bərabərdir. 24 kadr bölək saniyə vurulsun 32 saniyə. Bu zaman saniyələr ixtisar gedir, bərabərdir. 24-32-yə vuraq. Demək 48 bu. 2, 1 yadda, 72, 8, 6, 768. Aha, 768 dənə kadrım var. Bu, okeydir. Elə 24 vura 32 şəklində də qala bilər. Nəyəsə, indi qayıdaq bura. Video faylının hər bir kadrı 2 üstündə 8 vurulsun, 128, 2 üstü 7. Aha, ibarətdə monoxrom rəng paytrası dediyinə görə vurmalıyam bir bitə. Nə qədər, neçə megabayt yer tutar. Bir də bunu da gəlin elə bu şəkildə yazaq. 24-ü mən 3 vurulsun 2-nin kubu şəklində yazmaq istəyirəm. 32-də 2 üstündə 5 şəklində yazmaq istəyirəm. Neçə megabayt dediyinə görə bitdən megabayta keçəndə 2 üstündə 23-ə bölməliyəm.
O da bərabərdir. 8-in üstündə 7 gələndə 15, bu elədi 20, 23. Elə hamısı ixtisar gedir. Qalır neçə? 3, deməli, megabayt. Cavabım eləyir 3 megabayt. Sonra baxaq 210-cu suala. Elnarə 22 mərtəbəli binanın 15-ci mərtəbəsində yaşayır. Mənim 22 dənə mərtəbəm var. Yəni, böyüyənin bərabərdir 22-yə. Buradan nəticəyə gəlməliyim ki, kiçiyənim neçədir? 22-ni 2-nin qüvvətlərinə gətirə bilmədiyimə görə 2-nin qüvvətləri arasında yerləşir ki, üstündə 4 ilə 2 üstündə 5-in. Hər zamanda ən böyüyünü götürməliyim. Yəni, kiçiyənimdə olur neçə? 5 bit. Neçənci mərtəbədə yaşaması? Deməli, 15-ci mərtəbədə yaşamır, istəyir 16-cı mərtəbədə, nə bilim, 7-ci mərtəbədə, yəni axırı bir dənə mərtəbədə yaşayır da bu adam, düzdürmü? Demək ki, nə qədər informasiya daşıyır? 5 bit informasiya daşıyır hər hansı bir mərtəbədə yaşaması. Sonra baxaq 211-ci suala. 516, gəlin belə yazıq. 516 səhifədən ibarət olan sənədin, baxın, gəl sənədin bir dənə hesablanması yazılsalaq. 3 dənə S vurulsun. Kiçik N idi düsturum. Gəldik 516 səhifə. Yəni 200 dəqiqə ibarət olan sənədin yalnız 512 səhifəsində, yəni 209 səhifəsində mətn faylı mövcuddur. Deməli 209 vurulsun. Orta hesabla 32 sətir, 2 üstündə 5. Hər sətirdə 64 simvol, 2 üstündə 6. Deyir ki, onun həcmi Unicode kodlaşdırma sistemidir. Yəni vuraq 2. Də olarsa neçə megabayta verilir? Baytdan da megabayta keçəndə, baxın, mən 2 bayta vurdum da. Unicode-da bir simvolum 2 baytdır. Megabayta keçəndə 2 üstündə 20-yə bölməliyim. O zaman bunlar hamısı ixtisar gedir, qalır neçə? 2 megabayt. Sonra gələk 212-ci suala. 516 səhifədən deməli ibarət olan sənədi yalnız ilk 2 və son 2 səhifəsində, yəni 4 dənə ümumi səhifə eləyir də, düzdürmü? 4 dənə səhifəmdə RGB rəng sxemində. RGB-də fikirləşirəm mən kiçik enim nə qədərdir? 24 bit. 24-ü 3 vurulsun, 202-nin kubu şəklində yazıram. Vurulsun, piksellərinin sayı var, 512, 512, yəni 2 üstündə 9 vurulsun, 2 üstündə 9. Sonra bu faylın həcmi neçə megabayt olur? Mega dediyinə görə yenə, baxın, artıq burada mən 24 bitə vurmuş oldum. Ona görə bitdən bayta keçir, megabayta keçirəm. 2 üstündə 23-ə bölməliyim. Deməli, 9-9 eləyir 18. 2-nin kubu var. 18-in üstündə 3 gələndə eləyir 21. Burada da 2 var. Yəni, 2-nin kvadratı deməkdə bu, düzdürmü? Bu da eləyir 23. Yəni, hamısı gedir. Cavab eləyir neçə? 3 megabayt. Sonra gəldik, keçək digər 212-213-cü suallara. 516 səhifədən ibarət olan sənədin ilk 2 və son 2 səhifəsində yenə eyni şəkildə. Yəni, mənim 4 dənə səhifəmdə şəkil var. 4-ü gəlin yaxşı, 2-nin kvadratı şəklində yazaq. 2-nin kvadratı. Aha, səhifəsində RGB sistemində. RGB gördümsə 24 bitə. Yəni, 3 vurulsun, 2-nin kubu bitini də yazaq. Vurdum. Sonra 512 vuraq 512, yəni 2 üstündə 9 vurulsun, 2 üstündə 9, qrafik təsvir. Digər səhifələrində, artıq bura qədər dayanıram, bura qədər mənə şəkilimdir. Digər səhifə söhbətində keçdiksə, deməli, başqa bir söhbətə keçirik. Bunu çevirməliyəm, baxın, mənə kilobaytla istəyir, axırda baxıram ki, cavabı kilobaytla. Bitdən kilobayta keçəndə 2 üstündə 13-ə bölməliyəm, düzdürmü? İndi baxın. 9, 9 eləyir 18. Bunun da bu gedəndə elə bir qalır 2 üstündə, belə deyək də, 18-dən 13 çıxan deyir 2 üstündə 5. Yəni 2 üstündə 5 vurulsun 2-nin kvadratı, vurulsun 3, vurulsun 2-nin kubu. İndi baxaq görək bunlar neçə eləyir. Deməli, 2-nin kubu 5, 5 2 üstündə 10. Yəni 3 vurulsun 2 üstündə 10. O da bərabərdir 3072 kilobayt elədi. Mənim olduğu şəkilimin həcmi. Yazıram şəkil. İndi keçdik digərinə. Digərində deyir ki, digər səhifələr. Baxın, ilk 2 və son 2 səhifəsi. Yəni, 4 səhifəsi şəkildirsə, 516-ın 4 səhifəsi şəkildirsə, 512-si qalır. 512-də nə qədər edir? 2 üstündə 9. Yəni, 2 üstündə 9 vurulsun. Hər birində orta hesabla 32 sətir. 2 üstündə 5 vurulsun. Hər sətirdə 64 simvol, 2 üstündə 6 simvol var. Deyir ki, ümumi həcmi neçə kilobaytdır? Heç bir əlifba söhbəti eləmədiyinə görə demək ki, bu ASCII standartındadır. Yəni, mən bunu bir bayta vururam. Çevrəndə də kilobaytı iki üstündə ona bölməliyəm. Bundan bu gedir, qalır bir dənə 2, o da eləyir 2 üstündə 10, yəni 1024. Düzdürmü? Ümumi həcmini soruşur məndən. 3072 ilə də 1024-ü topluyuram. Eləyir cavab 4096.
kvadratdan yazaq 4096 kilobayt. Şu, cavabım elədi bu. Sonra baxaq 214-cü suala. Təqdimat faylı, RGB rəng modelin, aha, belə bir uzun məsələ var. Çox uzundur. Baxıram, oxuyuram, oxuyuram, qutarmır. Məsələn, gəlirəm axırına bir dənə. Bu təqdimatda olan videonun 1 saniyədə ötürülən kadrların sayını tapın. İndi məsələni bu şəkildə oxuyaq. RGB rəng modelində kodlaşdırılan bu nöqtədən şəkildən, deməli, ibarət şəkildən və hər slaytda bu olan, deməli, mətindən və video informasiyasından ibarətdir. Düzdür mü? Baxın, şəkillə mətnin bütün parametrlərini verib, amma videonunkini vermir. Videonunkini də demək ki, irəlidə verib. Baxın, RGB rəng modelinə kodlaşdırılmış hər bir kadrı bu olan, demək ki, baxın, buradan bu hissəsi mənim videomun həcmidir. Yəni, mən məsələnin ancaq bu hissəsi lazımdır mənə ki, video informasiyasının həcmini tapın. Başlayıram işləməyə. RGB rəng modeli deyirsə, demək ki, 24 bitdir. Yəni, yenə yazıram. 3 vurulsun, 2 üstündə 3 bit. Bunu yazdıq. Sonra, hər bir kadrı 128 vuraq, yəni 2 üstündə 7 vurulsun, 2 üstündə 8 nöqtədən ibarət olan video faylın həcmi 75 MB-a bərabərdir. Hə, bərabər, yaxşı. Bir dənə mən burada nəyim yoxdur, fikirləşirəm, kadrlarının sayı yoxdur, düzdür mü? Yəni, vurulsun, x dənə kadrım bərabərdir 75 MB-a. Mənim sol tərəfim bitdi, sağ tərəfim MB-dir. Burada yer olmadı ona görə. Mən istəyirəm ki, buranı bölüm. Nəyə? 2 üstündə 23-ə. Dediyim kimi, bitdən megabayta keçəndə 2 üstü 23-ə bölmək lazımdır. Təkrar eləyərsiniz həmin çevirmələri, əgər çətinliyiniz varsa. X-i də tapanda çarçarpaz vurmaq lazımdır. Yəni, 75 vurulsun, 2 üstündə 23 bölünsün. 3 vurulsun, bunların da hamısını toplayanda 2 üstündə 18 eləyir. 18. 3 ilə 75 ixtisar gedir, qalır yuxarıda, deməli, 2 dəfə düşür. 15-in içində də 5 dəfə. 25, bundan da bu ixtisar gedir, qalır yuxarıda 2 üstündə 5. Yəni, 25 vuraq 32. Bu belə. İndi baxın, burada artıq tənasib qururam. Deyirəm ki, 1 saniyəyə, əgər 25 vuraq 32 kadr ötürürsə, kadr yazıram. Bəs 32 saniyəyə nə qədər ötürər? Əslində, düz yazmalıyım deyəsəm, 2 dəqiqə. Video fayl ümumi 32 saniyə davam edir. Bu videonun 1 saniyədə, hə, 32 saniyəyə davam edir, deyir. Deyirəm, axı, nəsə düz demədim. Deyir ki, bu kadr, bunlar kadrın sayı, 32 saniyə davam edir. Yəni, 32 saniyəyə əgər 25 vurulsun 32 kadr ötürə bilirəmsə, 1 saniyəyə nə qədərini ötürə bilərəm? Məndən onu soruşur əslində. X də bərabərdir, hüşnə. 25 vurulsun 32 bölünsün 32. 32-lər ixtisar gedir, cavab qalır neçə? 25. Demək ki, 25 dənə kadr ötürə bilərəm. Cavab edir 25. 214 belə. İndi baxaq 215-ci suala. Aha. 215 də eyni məsələdir. İndi baxaq görək, burada bizdən nə istəyir, nəyi soruşur. Deyir ki, qrafik və mətn informasiyası birlikdə nə qədər yer tutar. Demək ki, artıq videonu istəmir. Videoda mən demişdim ki, bura qədər olan hissədir bu RGB-dən bu tərəfə. Demək ki, məndən bax bu hissəni istəyir. Ancaq məsələnin bu hissəsini oxumağım lazımdır. 214-cü sualda bu nöqtədən sifrasını istəyirdi. 215-də də bundan əvvəlki hissəni istəyir. İndi baxaq. Deyir, təqdimat faylı RGB rəng modelində kodlaşdırılan, aha, 256, 2 üstündə 8 deməkdir, vurulsun 2 üstündə 9. Kiçik yenim öyrənmişik ki, RGB-də 24 bit olmalıdır. Yəni, 2-nin kubu vurulsun 3. Sonra, nöqtədən ibarət şəkildən, mənə nə deyir, kilobayt dediyinə görə, baxın, axırda deyir ki, neçə kilobayt yer tutar. Ona görə mən bunu bitdən kilobayta keçəndə 2 üstündə 13-ə bölməliyim. 2 üstündə 13-ə böləndə bundan, deməli, bu getdi, eləyir 212, bunda birini getirdik, götürsə, eləyir 128 vuraq 3, 3 dəfə 8-im, 24, 2 yadda, 3 dənə 2, 6, 2 də yadda 8, dedi 384 kilobayt, bu qaldı belə. Bu oldu mənim şəkilimin həcmi, yazın bura şəkil. Bu, okeydir. İndi keçdi digərinə. Sonra deyir ki, hər slaytda, bu hər slaytda sözünü siz hər vərəqdə kimi başa düşün də, yəni vərəqdə yazılmış. Slaytdan fərəqi, vərəqin elə bir önəmi yoxdur, yəni buradaki slaytda yazıldı və yaxud da vərəqdə yazıldı. Əsas bilir ki, hər slaytda 64 simvolluq əlif var.
sözünü görən kimi yazıram. Böyük yeniyim, bərabərdir 64-ə. Demək ki, kiçik yeniyim də bərabərdir 6 bitə. Bunu yazdıq. Kodlaşdırılmış deyil, 1024 simvol olan, yəni 2 üstündə 10 simvolum var. 8 dənə slide'dan, yəni 8 dənə vərəqdən ibarətdir. 8 vərəq, bir də vurulsun 6 bitimi yazıram. Baxıram, ibarət mətindən və video informasiyadan ibarətdir. Daha dalı lazımdır. Burada da 8-in 2-nin kubu şəklində yazsam. Bitdən də kilobayta keçəndə 2 üstündə 13-ə bölməliyəm. Bunlar da ixtisar gedir, qalır mənə nə? 6 kilobayt. Sonra şəkillə bu da oldu mətində, düzdürmü? Amma məndən soruşur ki, qrafik və mətin, yəni hər ikisinin həcmini soruşur. O zaman 384-ün üstünə 6-nı gəlirəm, cavabım eləyir 390 kilobayt. So, bu məsələ də belə. Çox mürəkkəb görünsə də, əslində sadə məsələlərdir bunlar. Proza diqqətli olmaq lazımdır biraz. 216. Baxa. 75 megabayta bərabər olan video informasiya müəyyən bağlantı üzərindən bu qədər sürətlə neçə saniyə ötürülür? İlk mövzuda işlənilən sadə misallardır. Deyir ki, Q bərabərdir 75 megabayta. Sadəcə olaraq burada çevirmələrdə diqqətli olmanız lazımdır. Bu qədər deyir sürətlə. Sürətimi də veribdir. 8 megabit bölünsün saniyə. Deyir ki, neçə saniyə ötürülür? T-ni soruşur. T sual. Fizika üsulunla geçsək, Q bərabərdir VT. T-ni buradan tapanda Q bölünsün V. Q bölünsün V. Q-nün qiymətini tapıram. Q-nün qiyməti daha doğrusu var. Deməli, T bərabərdir 75. Baxın, burada megabaytdır, amma bu megabitdir. Demək ki, mənim ikinci sistem fərqlidir, düzdür mü? Baytdan bitə keçəndə 8-ə vururdumsa, eyni şəkildə də bunu. Mega hissələrini saxlayıram, baytdan bitə keçəndə 8-ə vururam. Demək ki, bunu 8-ə vurub megabit yaza bilərəm. Megabit bölünsün. 8 megabit bölək saniyə artıq yuxarı çıxır olur vuraq saniyə. 8-də ixtisar gedir, megabitdə ixtisar gedir, qalır neçə? 75 saniyə. So, bu da belə. Baxaq 217-ci suala. Mətn faylının tutumu 320 kilobaytdır. Faylın hər səhifəsində 32 sətri olan kitabdan ibarət. Hər sətirdə 32 simvol var. Fayldakı kitabın neçə səhifəsi var? Burax X. Baxın, əlifba sözü də işlətməyib. Unicode sözü işlətməyib deməli ASCII-dədir. Yəni, vurulsun 1 bayta bərabərdir. Onun da sağ tərəfi bərabərdir 320 kilobayta. Sol tərəfim baytdır, sağ tərəfim kilobaytdır. İkisindən birini çevirməliyəm. Sol tərəfimi bölərəm 2 üstündə 10-a. Bunlar ixtisar gedir. O zaman X də bərabər olur 320-yə. Cavabın olur neçə? Demək ki, kitabın 320 səhifəsi var imiş. Gəldi 218. Raster görüntünün çevrilməsi zamanı onun rəng palitrası high color-dan, yadıma salıram görüm high color nə idi, high color nə idi. Baxın, böyük yenim bərabərdir, yəni M1 şəklində yazıq. High color 2 üstündə 16 idi. Yəni, mənim kiçik M1-im bərabər idi 16 bitə. High color-dan 256 rəng palitrasına. 256-da 208 deməkdir. Buradan da kiçik yeni 2-ni tapanda bərabərdir 8 bitə. Aha, deyir həcmi neçə dəfə azalıb? Baxın, 16 idi 8 bit olub. Həcmi axı biz, belə deyim də sizə, kiçik n-lə işləyirdik. Ona görə də, yəni mən bunu bu şəkildə də yaza bilərəm. V bərabərdir, belə deyək, n1 vurulsun s. V bərabərdir N2 vurulsun S. V1, V2. Yəni, V2. Hə, bu şəkildə nisbətləri yazsam, hamısı gedər, qalar bir dənə N1-in N2-yə nisbəti. Yəni, 16-nı 8-ə böləndə cavab edirin içə 2 dəfə azalar. Azalar. So, 8, 16-ydi 8 olub, 2 dəfə azalır. Sonra gəldik 219-a. Fayl 4 səhifə, adi bildiyimiz yenə məsələdir. Demək, fayl 4 səhifə, yəni 2-nin kvadratı, 16 sətir, 2 üstündür. Hər sətirdə 32 simvol var, 2 üstündə 5. Mətindən, bu qədər olan mətindən. Hə, tamam, mətnə qədər gəldik. Kilobayta çevirməyimizi istəyirsə, bir də baxın, dediyim kimi yenə heç bir əlifba söhbəti yoxsa olur 1 bayt. Bölünsün, kilobayta çevirəndə də 2 üstündə 10-a bölməliyəm. O zaman bunların hər biri gedir, burada da qalır neçə? 2 üstü 1, yəni 2 kilobayt. Bu olur mənim mətnimin həcmi. Sonra
Deyir ki və LGB rəng modelində kodlaşdırılmış. 2 üstündə 7 vurulsun, 2 üstündə 7. Bir də biz öyrənmişik ki, burada vuraq kiçik n var idi. LGB dediyinə görə də kiçik n-im 24 bitdi. 24 biti də parçalayanda 8 vurulsun, 3 kimi yazıram. Böyrünə də bir dənə bitini yazıram. Pikseldən təşkil olmuş qrafik təsvirdən ibarətdir. Bu faylın ümumi həcmi kilobaytdır. Artıq burada bitdən kilobayta keçəndə 2 üstündə 13-ə bölməliyəm. Burada da hamısı ixtisar gedir. Bu elədi 10, 17. 17-dən də 13 çıxanda edir 2 üstündə 4. Yəni 16 vurulsun 3. O da bərabərdir 48 kilobayta. Bu da olur mənim şəklimin həcmi. Ümumi həcmi soruşursa 48-in üstünə gəlirəm 2-ni. Eləyir neçə? 50 kilobayt. Cavab elədi burada 50 kilobayt. Baxaq 220. Demək, ASCII kodlaşdırma cədvəlinin müəyyən bir hissəsi fraqment şəklində verilmişdir. Fraqmentə əsasən Y simvolu 2-lik, 8-lik, 10-luq və 16-lıq kodunu müəyyən edin. Bilək. Y-in. Mən burada böyük A-nın, kiçik A-nın arasındakı fərqə baxaram, amma onluq sayı sistemində. Çünki onluqda hesablamaq bizim üçün daha asandır, daha düzdür. Gəlin baxaq. Deməli, böyük A-nın qiyməti 65-dir, kiçik A-nın qiyməti 97-dir. Mən də baxıram ki, kiçik A-dan böyük A-nın arasındakı fərq nə qədərdir? 97 çıxılsın 65. 97-dən çıxıram 65-mi? Deməli, qalır 32. 32-dir fərq. Demək ki, Y-lərimin arasında da eyni fərq olmalıdır və yaxud da Y-ların arasında da eyni fərq olmalıdır. Amma mənə 16-lıq sayı sistemində istəyir. Bir dənə baxaq görək. Demək, 89-da 121 olub. 89-un üstə 32 gələndə 121 eləyir mi? Bəli. Yox, 111 eləyir. Xoğabı, bir dəqiqə. 2, 9-dan 6 çıxanda 32. Düz yazmış onda bunu. Və 89-un üstünə 32 gələndə 1, bir yadda. Hə, düzdür, düzdür. 121 eləyir. Hə, düzdür. Tamam. Demək, mənə burada 16-lıq sayı sistemi lazımdır. Heç nə. Heç biz bunu belə çevirməyə də ehtiyac yox deyə ay yoldaşlar. Elə 121 mən ona 10-luq sayı sistemini 16-lığa çevirsəm mənim üçün kifayət edir. Gəlin yazaq belə. 121 10-luq sayı sistemindədir. Düzdür mü? 10-luqda. Mən bunu 16-lıq sayı sistemini çevirəndə öyrənmişdik ki, bölə-bölə getməliyəm 16-ya. Düzdür mü? Neçə dəfə düşər? Bir 9 dəfə düşsə məsələn 54. Yox. 9 dəfə çox. 8 dəfə. Deməli 48. 128 eləyir. Yox, demək 7 dəfə. 6 dəfə 7, 42, 4 yadda. Bu da elədi 112. 7, 4 yadda 112. Hə. Bunlar da çıxanda deməli 11-dən 2 çıxanda 9. 0, 0. Şu, cavab elədi 9. Yəni 7, 9. Arxadan əvvələ doğru düzəndə bu şəkildə. 7, 9, 16 sayı sistemidir. Şu, cavab eləyir bu. 220-ci sualda bu qədər. Bu mövzunu yekunlaşdırdıq. Axır ki, inşallah növbəti videolarımda da digər bölmələri sizin üçün izah edəcəm. Kanala abunə olmağı, videonu bəyənməyi, dostlarınızla paylaşmağı unutmayın. Yadınızdan çıxarmayın. Yenə də hansı bölməyə, hansı izahlara ehtiyac duyursunuzsa, hansı testlərin izahını istəyirsinizsə, onlar şərh bölməsində qeyd etməyi yadınızdan çıxartmayın. Demək ki, temasa. Sağ olun, salamat qalın.